Sərt karantin tədbirləri nəticəsində qismən nəzarət altına alınan COVID-19 epidemiyası yay aylarında bir qədər normallaşsa da, Avropada son həftələrdə yenidən sürətlənməyə başlayıb. Yeni yoluxma sayılarının artması bəzi ölkələr üçün ikinci dalğaya işarə edir. Pandemiyanın bahar aylarında ən çox vurduğu ölkələr arasında olan Belçika, İtaliya və İngiltərədə görülən yeni xəstəlik sayında artım hələ ilk dalğadan azdır. Ancaq rəsmi məlumatlara görə, yüksək insan etkisi ilə dünya sıralamasında ilk sırada yer alan İngiltərədə son 24 saatdə aşkar edilən yeni hadisələrin sayı hər gün 3-4 min arası dəyişir. Fransa, Polşa, Hollandiya və İspaniyada ikinci dalğa ilə mübarizə üçün məhdudlaşdırma tədbirləri həyata keçirilməyə başlanılıb. Xüsusilə Fransada ötən həftə 10.500 yeni yoluxma halının aşkar edilməsindən sonra ölkədə nəzarət ciddi şəkildə sərtləşdirilib. İspaniyada isə qadağa tətbiq edilən ərazilərdə yalnız iş, məktəb və sağlamlıq səbəbi ilə evdən çıxmağa icazə verilir. Qadağalara əməl etməyənləri isə 600 avrodan 600 min avroya qədər cərimə gözləyir. Digər bir tərəfdən Bolqarıstan, Çexiya və Makedoniyada avqust ayına olan infeksiya yoluxma hallarının ilk dalğadan dəfələrlə çox olması, sözü gedən ölkələrdə tədricən sərhədlərin bağlanması və kafe restoranların fəaliyyətinin məhdudlaşdırılması tədbirlərini yenidən gündəmə gətirib. Çex Respublikasının Səhiyyə Nazirliyinin rəhbəri Adam Vojtex artıq koronavirus yoluxanların sayının artması fonunda istifa da verib. Avropada yeni xəstələrin sayının artmasını yaxından izləyən Ümumdünya Səhiyyə Təşkilatı bəzi ölkələrdə həftəlik yoluxma sayının mart ayındakı zirvədən daha çox olduğunu vurğulayıb. Təşkilatın Avropa regionu üzrə direktoru Hans Kluk ortaya çox ciddi bir vəziyyət çıxmağa başladı sözləri ilə ikinci dalğa barədə xəbərdarlıq edib. Nərmin Aydınqızı, Baku TV.